Nə oldu Paşinyan? Bu sualın istehsasında daha nə yoxdur ki? Vəd edilmiş, amma hədəfə çatmamış niyyət, rüsvayçılıqla uduzulmuş müharibə, cıdırdüzündə uğurladığı oyun havasına düşüşcəsinə sındıra-sındıra yallı gedən baş nazirin bərbat aqibəti. Biz 44 müharibə gününü ağ bayraqla bitirən Paşinyanın ünvanına sonralar elə özümüz də az sual vermədik. Nə oldu Paşinyan? Və bu sualın Paşinyana sarı olan hissəsi artıq keçmişdə qaldı. Sualın başqa bir ünvanı var, Koçaryan. Doğrudan da, orada-burada xoruzlanaraq qələbə vəd edən, reallıq hissini itirərək, özünü hakimiyyətə 5 dəqiqə qalmış kimi aparan keçmiş prezident Koçaryan məğlubiyyətə uğradı. Eyni ilə Sarkisyan kimi. Paşinyan Koçaryanı da eyni ilə Sarkisyanı məğlub etdiyi kimi utdu. Onun tovuz quşu kimi cilvələnməsi, Rusiya kanallarında arxalı-arxalı piyarlanması boşa çıxdı. Bax, burada soruşmaq istəyirsən. Nə oldu Koçaryan? Bəs qalib gələcəkdin, bəs qələbə çalacaqdın. Axı Azərbaycan hələ çoxdan bəyan etmişdi. Biz Koçaryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər. Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məğlub eləmişik. Və sən bizim qalib gəldiyimizə məğlub oldun. İki qat məğlub.